Gənclər və İdman Nazirliyinin təşkilatçılığı ilə gənclərin hərbi xidmətə həvəsləndirilməsi məqsədi ilə mədəni kütləvi tədbirlər həyata keçirildi. Məqsədimiz gənclərdə vətənpərvərlik ruhunun aşılanması, gücləndirilməsi, onları Azərbaycanın belə deyək, vətənpərvər gəncləri kimi inkişaf etdirilməsində lazım olan vacib məqamları xüsusilə də ailədən başlayaraq təhsildə cəmiyyətdə gedən proseslərə fəal qoşulmaq, xüsusilə də gənclərin bu günləri öz vətənpərvərliklərini təsdiqləməsi üçün onların üzərinə düşən vəzifələri dərindən dərk etməsi. Goranboy rayonunun gəncləri ilə keçirilən görüşdə rəsmi hissə ilə yanaşı musiqi nömrələri də təqdim olundu. Növbəti görüş Yevlax rayonunun hərbi xidmətə hazırlaşan gəncləri ilə oldu. Tədbirin mahiyyəti ondan ibarətdir ki, gələcəkdə bizim gənclərimiz torpağımızın, ərazi bütövlüyümüzün bütövlüyü uğrunda hərbi xidmətdə olsunlar, həvəslə çıxış etsinlər, ölkəmizi, torpağımızı qorusunlar. Tədbirdə rəsmilər gənclərə vətən uğrunda mübarizə aparmağın nə qədər vacib olduğunu vurguladılar. Daha sonra isə ifaçılar öz musiqilərini ifa etdilər.